vermesiyle keyfiniz necədir? Sizin səviyyədir. Necə yaşayırsınız, yaxşısınız? Şükür Allah'a. Maaşınız, planımız var da. Maddi çatı niyəz yoxdur ki? Sizə bir köməyim lazımdır, yoxsa yox. Sizin sağlığınız Azərbaycan xalqına kömək edəcəm. Çox sağ olun. İndi bizdə görürəm ki, yaxşı jurnalistlər yetişir, gənc. Həm qızlar, həm oğlanlar. Və siz müasir tipli jurnalist yapsınız. Məni zəyindirir. Sizin kimlər məzdirəm çox olsun ki, ömürtəcək xasiyyətli jurnalistlər aradan çıxsınlar. Onlar bizim bugünkü cəmiyyətə, dünyavi devlətə, bugünkü cəmiyyətə və bizim qərblə münasibət.